Elagün ömürlerimizi bir daha hatırlatmak isterdim. 055-201-1005-30-05 bizim Elagün ömürlerimizdir. Biz fasileden sonra mevzumuza geri dönürük. Aslında suallarımız çoktur. Zob hastalıklarında qan axmanın nə adiyyatı var deyənlər var. Yani əsəblik, gərginlik. Aslında bir çox qalxanvari vəzin xəstəliklərində nə qədər bizim bilmədiyimiz nüanslar var ki, bugün onlar haqqında danışacağız. 055-201-1005-30-05 Elagün ömürlerimizdir. Endokrinoloqa suallarınız varsa buyurun bizə yaza bilərsiniz. Ümid təqdim edir. Bakı şəhər mehriban diyar. Özünə sual ver. Bakının gözəl olması üçün mən nə etmişəm? Sən deyil keşkimin yadigarı var. Cavabında isə tam səmimi ol. Şərəfim, şöhrətim. Gəlin əl-ələ verib Bakımızın gözəlliyini qoruyaq. Sponsor məlumatı. Ümid mağazalarında yay endirimləri başladı. İndi 299 manat deyil, 199 manata. Elektrikli ot biçən 129 manata deyil, cəmi 99 manata. Ümid, xeyirli alışverişlər. Telefon 890. Gün elə həkimini seç. Davam edir. Bel yırtığı için ameliyata gitmeyin. Nevrolog, algolog Galip Kasımova müracaat edin. 050-480-0151. Milli İdman Tibbi və Rehabilitasiya Mərkəzi ortopedik və nevroloji problemli və insult keçirmiş xəstələrin kompleks müalicəsini həyata keçirir. Müasir avadanlıq və peşəkar həkim personalı ilə xidmətinizdəyik. Əlaqə nömrələrimiz 050-263-4075, 050-263-4077. Devam edir. Bizim bugün qonağımız Hospitalın endokrinoloqu Fərqanə xanımdır. Fərqanə Məmmədlidir. Suallarınızı bizə bugün ünvanlaya bilərsiniz. Bugün ömürlərimizi bir daha xatırladıram. Ola bilsin ki, analizlər vermişsiniz. Analizlərlə bağlı bugünə qədər tərəddüd içərisindəsiniz ki, doğru suallar, mənim analizlərimin cavabı necədir? Mən zob xəstəsiyəm mi, deyiləm mi, şəkər xəstəsiyəm mi, yoxsa insulin dirəncliyəm mi? Bax, bütün bu suallarla bağlı bu nömrəmizin WhatsApp nömrəsini həm yaza bilərsiniz, həm də şəkillərini bizim WhatsApp nömrəyə ata bilərsiniz. 055-201-1005 Bize zəng et. Ulduz 10-05 Bəli, çıxıllarda əslində qan axmaların bu qədər uzun müddəti davam etməsinin səbəbindən mən bugün zob xəstəliklərinə toxundum. Çünki əslində, məsələn, bax, həmin keçən həftə bir həmin doktor burada olmasaydı, xanım həmin müayinələri ilə davam edəcəkdir. Bizim bəzi günlərimizdə konsulümlərimiz olur. Sanki artıq... Multidisiplinar yanaşmalıdır bu xəstəliklərdə. Məsələn, mən hər şeyi bilirəm, müalicə edirəm haqqında deyil. Bunu bir konsilium şəklində, bir ortaq müzakirələrlə çəkilir. Məsələn, başqa-başqa sahə, konsiliumlərdə, yəni bir ixtisasdan deyil də fərqli ixtisasların bir xəstəliyə ümumi baxışı deyək. Məsələn, mədə pusat problemi varsa, bir endokrinoloq dəyərləndirir. Və ya bir tiroid problemi var və yaxud da bağırsaqlarında bir problem var və yaxud da görsək, anda həm qarın ağrıları, sancılar, bəli, köp var idi. Bəli, bəli. Amma köpün də səbəbi elə tiroiddir. Niyə? Bəli. Çünki qarında təbii ki, həm köp yaranır, həm qəbizlik yaranır. Yəni, xəstələr Təbii ki, burada həm köp yaranır, həm də diskonfort olur. Təbii ki, yəni qarında bir ağırlıq hissi olur bağırsaqlarda və onu da düşünürək ki, hər halda bağırsaqda bir problem var. Hətta normadan aşırı çalışan tiroid xəstələri, yəni zəhərli zonalar. Bağırsaq aşırı işləyir. Belə bir pasiyentimdə olmuşdu. Eynən bu misal kimi, yəni keçən həftə, dünən 2 gün öncəki həmin pasiyentin misalında deyirəm. Və bu pasiyent illərlə bağırsaq müalicəsi alır. Müalicə təsəllimi yenə ishal olur. Amma altda yatan səbəb heç demə zobiymiş və zəhərli zobu da belə deyək də artıq xəstə bağırsaq müalicələrlə bezmişdi və bir yaxınının məsləhəti yaxınlaşdı bizə, mənə. Və bu tiroid əsəblik biraz da gözlərdə, ekzoftalmda var idi, yanaşı olaraq da bağırsaq və bizə ilk
ağla gələn, bizi ilk düşündürən elə məhz bu normadan aşırı işləyən tiroid, yəni Graves xəstəliyi oldu.